Biz aşpazlar 5 ay işləmirik. 5 ay. Karantina stopdaydık. Ve xahiş edirik bu məsələyə bir də baxılsın. Koronavirus pandemiyası səbəbiylə paytaxt və bir sıra şəhər və rayonlarda elan olunmuş karantin rejimi nəticəsində bütün restoranlar uzun müddətdir ki, fəaliyyətini dayandırıb. Kanalımıza müraciət edən bir sıra restoranların aşbazları sərtləşdirilmiş karantin rejiminin yumşaldılmasını və başqa gəlir yerləri olmadığı üçün restoranların açılmasını istəyirlər. Xahiş edirəm, bu karantin vaxtında bizə bir çağrə qılsınlar. Sən bir ailəsi var. Yəni ki, onların da ailəsi var. Heç olmasa öz ailələrini qoyub qabaqlarına fikirləşdirdilər ki, kimsə balasını dolandırır. Kimsə yetimini dolandırır. Kimsə xəstəsini dolandırır. Heç bir balaca, heç olmasa bir köməkliyə eləsinlər. Bir balaca. Bu restorandan da bizə kömək eləsinlər. Bu restoranı haradasa açaq. Sizdən çox xahiş edirəm. Bizim səsimizə bir xay verib, eşidib, bir çağrı qılasız. Ya bir hansısa bir kompensasiya ödəyəsiz. Nəyə görə ki, hər kəs ailə sahibidir. Hamının ailəsi var. Başqa gəlir mənbəyi olmadığına görə nə tərsə bu ailəni dolandırmalıdır. Deməli, vəziyyət belədir ki, martın 20-sindən bəri işləmirik. Bu pandemiyaya görə evdəyik. Dövlət tərəfindən də bizə heç bir sosial yardım olunmur. O cümlədən aşbazlara, qənnaslara biz tələb edərdik ki, bu karantinə son qoyulsun və restoranlar, iş yerlərimiz bizim yenidən açılsın. Biz aşbazlar 5 ay işləmirik. 5 ay. Karantinə stop dedik və xahiş edirik bu məsələyə bir də baxılsın. Karantinə stop. Karantinə stop deyirəm, bu qədər olmaz. Aşbazlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. Onlar sərt karantin rejiminin yumşaldılmasını və restoranların fəaliyyətinin bərpa olunmasını xahiş edir. Cənab prezidentimiz sizə İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva sizə səslənirəm. 5 aydır otel, restoranlar, kafelər hər yer bağlıdır. Biz də işləmirik. Xahiş edirəm. Bizlər də nəzərə alın. Bizim də problemlərimiz var, ailəmiz var, uşağımız var. Mən bunu tək öz adımdan demirəm. Yəni, bütün aşbazların adından yəni, müraciət edirəm. Artıq dərəcədə xahiş edirəm. Artıq restoranlar açılsın. Restoranlar açılsın və bizlər öz işimizə qayıdaq və sözsüz ki, hər bir insanın özünə görə öz problemləri, öz dərdi, öz səri var. Və operativ qərargah da hər dəfə briefinglərində restoranların bağlanılmasını uzadır. Ged-gedə uzadırlar. Artıq dərəcədə ölkə başçımızdan və birinci xanımdan xahiş edirik ki, bütün aşbazlar adından, yəni buna bir çarə görsünlər, buna bir tədbir görsünlər.